Salam əziz izləyicilər, bu dəfəki videomuz hər zamanki mövzulardan biraz fərqli olacaq. Bu video son zamanlarda insanların yaşamış kabus kimi yanaşdığı meymun çiçəyi virusu haqqındadır. Doğrusu bu mövzu hər kəsin qaçdığı və eyni zamanda öncədən bilib önləm almaq istədiyi bir mövzudur. Yadınızdadırsa oxşar bir bəla ilə insanlar 2019-cu ildə artıq qarşılaşmışdı və bu bəla bizdən bir neçə ilimizi almışdı yenidən özümüzə gələ bilməyimiz üçün və COVID-19 bizdən az canlar almamışdır. Scrambles to contain the virus, the U.S. Embassy in Beijing confirms the first American death. Deteriorating further. They're trying to stop them from dying. This is an absolute constant. This killer pandemic is virtually out of control. Ümid edək ki, meymun çiçəyi COVID-19 kimi olmayacaqdır. Ancaq nə ilə qarşılaşa bilmə ehtimalımızı öncədən bilsək, ona qarşı öncədən hazırlıqlı olarıq deyə düşünürəm. Bu videoda ətraflı şəkildə meymun çiçəyi virusunun mənşəyi, mənbəyi, tarixi haqqında, virusun yoluxma növləri haqqında və bu meymun çiçəyi virusu ilə mübarizədə istifadə olunan preparat və vaksinlər haqqında ətraflı məlumat verməyə çalışacağam. Öncədən qeyd edim ki, video biraz uzun olacaq, ancaq qeyd edilən məlumatlar toplusu qızıl dəyərindədir. Məsləhəti mənə ötürmədən izləyin. Sizdən tək xahişim bu məlumatları bacardığınız qədər çox adamla paylaşın. Nə qədər çox məlumatımız olsa, bir o qədər güclü olarıq. Meymun çiçəyi nədir? Meymun çiçəyi xəstəliyi nadir, lakin yoluxucu bir virus infeksiyasıdır. Qərbdə monkeypox, yəni mpox adı verilən meymun çiçəyi, çiçək virusu ilə eyni ailədəndir. Ona görə də xəstəliyin gedişatı da çiçək xəstəliyi ilə çox oxşardır. Xəstəlik qızdırma ilə başlayır, baş və əzələ ağrıları ilə davam edir. Qızdırmadan bir neçə təxminən 3 gün sonra səpkilər əmələ gələrək bədənə yayılır. Burada ən qorxulusu xəstəliyin pnevmoniya əmələ gətirə bilməsidir. Həmin halda letallıq daha yüksək olur. Səpkilərinə görə onu çiçək xəstəliyinə ayırmaq qeyri-mümkündür. Çiçək xəstəliyinə çox bənzəyir, lakin ondan fərqli limfa düyünlərində böyümə əmələ gətirməsi onun xarakterik xüsusiyyətlərindən biridir. Meymun çiçəyi xəstəliyi meymun çiçəyi virusunun törətdiyi və əsasən Qərbi və Mərkəzi Afrikada yayılmış nadir xəstəliklərdəndir. Hal-hazırda Avropanın bir neçə ölkələrində aşkarlansa da, yoluxuculuq riski aşağı olan viruslardandır. Meymun çiçəyi virusu yeni növ virus deyil. İlk dəfə 1958-ci ildə meymun koloniyalarında kəşf edilmiş, ilk insana yoluxma hadisəsi isə Kongo Demokratik Respublikasında 1970-ci ildə qeydiyyata alınmışdır. Adından görsəndiyinin əksi olaraq, xəstəlik yalnız meymunlardan ötürülmür. Virusun daşıyıcıları daha çox gəmiricilər və çöl heyvanlarıdır. 1970-ci ildən bəri Ön Afrika ölkələrində epidemiya şəklində yayılıb, 2003-cü ildə isə Amerika Birləşmiş Ştatlarında insanlara çöl itlərindən keçməklə qeydə alınmışdı. 2017-ci ildə Nigeriyada meymun çiçəyinə yoluxan 172 xəstənin 75%-ni 21-40 yaş arası kişilər təşkil edib. 2021-ci ildə isə Kongoda bu xəstəlikdə 24 nəfər dünyasını dəyişmişdi artıq. 2022-ci ildən günümüzə qədər, yəni 2024-cü ilin iyul ayının 31-nə kimi aparılan monitorinqə nəzər yetirsək, bu virusa yoluxma sayı 102.977 nəfər göstərir ki, bunlardan da artıq 219 nəfəri bu virusdan dünyasını dəyişmişdir. Bəs meymun çiçəyinə necə yoluxma mümkündür və simptomları hansılardır? Meymun çiçəyinin yoluxma riski əsasən Qərbi və Mərkəzi Afrika çöllərində yaşayan gəmiricilərlə təmasdan və dişləndikdə mümkün ola bilər. Meymun çiçəyi virusu insanlara heyvanlardan keçən bir xəstəlikdir. Əlavə olaraq daşıyıcı heyvanın qanından, bədən mayesindən, dərisində olan qabarcıqlar və qızarıqlıqlardan yoluxma mümkündür. Meymun çiçəyi dəridə yaralar və qızdırma ilə özünü göstərir. Meymun çiçəyi əlamətləri arasında qızdırma, baş ağrısı və bədənin müxtəlif hissələrində səpkilər yer alır. Yoluxmuş heyvanın yaxşı hazırlanmamış ətini istehlak etməklə də yoluxma riski mümkündür. İnsandan insana keçmə halları da artıq nadir deyildir. Bəs insandan insana hansı yollarına keçə bilər? Deməli, yoluxmuş şəxsin paltarından, yataq dəstəsindən və ya istifadə etdiyi dəsmalından istifadə edərsək, dəridə olan sızanaqlardan, qabarcıqlardan, qızarıqlıqlardan yoluxa bilərik təmas etdikdə, yəni cinsi əlaqə zamanı
və yoluxmuş şəxslə yaxın məsafədə ünsiyyət zamanı hava damcı yolu ilə yoluxma halı mümkündür. Yoluxmadan sonra ilkin simptomların yaranma müddəti inkubasiya dövrü adətən 7-14 gün arasındadır və xəstəlik intensivliyinə asılı olaraq bu vaxt 5-21 gün arası dəyişə bilər. İnsanlarda xəstəliyin simptomları su çiçəyi virusunun törətdiyi xəstəliklərlə oxşardır, lakin daha yüngüldür. İlkin simptomlara aiddir yüksək hərarət, baş ağrısı, yorğunluq, halsızlıq və limfa düyümlərinin şişməsi. Qeyd etmək lazımdır ki, meymun çiçəyi və su çiçəyi xəstəliyini bir-birindən fərqləndirən xüsusiyyətlərdən biri odur ki, su çiçəyi xəstəliyi zamanı limfa düyünlərinin şişməsi halı baş vermir. Tibbdə buna limfadenopatiya da deyilir. Yüksək hərarət başlandıqdan 1-3 gün içərisində dəridə ilk qızartılı səpkilər üz nahiyəsində əmələ gəlməyə başlayır və daha sonra bədənin digər nahiyələrinə yayılır. Xəstəlik ümumi 2-4 həftə davam edir. Meymun çiçəyi virusu nə qədər təhlükəlidir və müalicəsi nədir? Əksər hadisələr mülayim formada yaşanır və bəzən su çiçəyi xəstəliyinə bənzəyir və bir neçə həftə ərzində öz-özünə yox olur. Meymun çiçəyinin tibbdə müalicəsi yoxdur. Lakin infeksiyanın qarşısının alınması ilə onun yayılmasına nəzarət etmək olar. Bu infeksiyaya qarşı təbii çiçək peyvəndinin 85% təsirli olduğu təsdiqlənmişdir. Böyük Britaniya çiçək xəstəliyinə qarşı peyvəndin dozasını artıq alıb, lakin neçə doza vurula biləcəyini bəlli deyil. İspaniyanın minlərlə vaksin dozası sifariş etməyə hazırlaşdığı bildirilir artıq. Meymun çiçəyi virusuna yoluxmanın qarşısını almaq üçün bir sıra tədbirlər görülə bilər. Simptomlar müşahidə etdiyiniz şəxslərlə və virus daşıya bilən heyvanlarla təmasdan çəkinin. Əllərinizin gigiyenasına xüsusi diqqət verin. Xəstələrlə təmasda olarkən fərdi qoruyucu vasitələrdən istifadə edin. Bu qədər dəyərli izləyicilər, hər birinizə sağlam yaşam arzu edərək videonu sonlandırıram. Əgər bu videonun sizin üçün faydalı olduğunu düşünürsünüzsə, bəyənin və daha çox insana faydalı olması üçün paylaşın. Bu tip faydalı videolar üçün kanalıma abunə olub bildirimləri açmağı unutmayın.